Gəncə şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polisi şöbəsinin əməkdaşları şəhər ərazisində yol hərəkəti qaydalarını və ictimaiyyə sayışı nümayişkaranə şəkildə pozan və bunun VADA vətəndaşların haqqının narazılığına səbəb olan bir çox sürücünü saxlayıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə şəhərindəki regional qrupunun verdiyi məlumata görə bir qrup gəncin özlərinə məxsus müxtəlif markalı avtomobillərə qadağan olunmuş səs siqnalından qanunla qadağan olunmasına baxmayaraq avtomobilə konstruksiya dəyişikliyi edərək görməni məhdudlaşdıran vasitələrdən istifadə edərək digər hərəkət iştirakçılarına təhlükə yaratdığı məlum olub. Bundan başqa monitoring zamanı dəfələrlə barəsində tədbir görülməsinə baxmayaraq özünə məxsus avtomobilin dövlət qeydiyyat nişanını müxtəlif vasitələrlə gizlədən sürücü bu dəfə də məsuliyyətə cəlb olunub. Polis əməkdaşları tərəfindən həmin sürücülərin barəsində qanuna müvafiq tədbir görülüb. Nazir Quliyev, İlgiz Abdurrahmanlı, Dünya TV.